Qazaq Olimpiya İdman Kompleksində Göyəzən Ağır Atletika klubunun idmançıları arasında turnir keçirilib. Turnirdə Qazaq rayonu icra hakimiyyətinin rəsmiləri, Gənclər və İdman İdarəsinin rəhbər işçiləri, Göyəzən Ağır Atletika klubunun rəhbərləri, ictimaiyyətin nümayəndələri və idmançılar iştirak edib. Turnirin açılış mərasimində çıxış edən Göyəzən Ağır Atletika klubunun direktoru və təsisçisi Azər Ələzadə və digər natiqlər ölkəmizdə idmana göstərilən diqqət və qayğıdan danışıb. Ölkə prezidenti cənab İlham Əliyevin bu sahəyə xüsusi diqqət göstərdiyi diqqətə çatdırılıb. Həmçinin qeyd olunub ki ki avqust ayının 7-dən 18-inə kimi Polşada yenilətmələr arasında keçirilən ağır atletika idman növü üzrə keçirilən Avropa çempionatında ölkəmizi 5 idmançı təmsil edib ki, onlardan da 2 nəfər idmançı Göyəzən Ağır Atletika klubunun üzvü olub. Turnirdə 40-dan çox idmançı ağırlıq qaldırmada öz gücvlərini sınağa çəkib. 3 saatdan artıq davam edən turnirdə qalib idmançılar müəyyən olunub və Göyəzən Ağır Atletika klubunun təsis etdiyi diplom və medallarla təltif olunublar. Bildiyiniz kimi Göyəzən Ağır Atletika klubu 4 aya yaxındır artıq fəaliyyət başlayıb fəaliyyətə başlayıbdır fəaliyyət göstərir. Ə, əsasən Qazax və Aqsaqa bölgələrində fəaliyyət göstərən klub. Bizim hal-hazırda 6 idman məntəqəmiz var. Hansı ki, orada 50-dən yuxarı idmançımız ə, cəlb olunubdu, orada fəaliyyət göstərir, orada məşqlər keçirir. Ə, ötən ay, avqust ayının 7-sindən 18-inə qədər Avropada yeniyetmələr arasında Avropa çempionatında iştirak elədi. Azərbaycandan beş idmançı ilə biz təmsil olundu orada. Üç oğlan, iki qız. Qeyd edək ki, qalib idmançılar həmçinin sentyabr ayının 10-15-ində Bakı şəhərində keçiriləcək Respublika birinciliyində, oktyabr ayının 15-ində isə Albaniyada gənclər arasında keçiriləcək Avropa turnirində iştirak edəcəklər. Qeyd edək ki, Göyəzən Aqra Atletika klubunun idmançıları Qazaq və Ağstafa rayonlarında 6 idman zalında fəaliyyətlərini davam etdirivlər. Evgicə Oğuz, Camran Əskiparalı, Rüfət Tağıyev, Xanim Mirzəfərdiyev, Dünya TV.